Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Qeyri-qanuni erməni silahlı dəstələri fortifikasiya qurğuları quraşdırmaq cəhdinin qarşısı alınıb. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Belə ki, iyulun 13-ü saat 11:15-də və saat 14:10-da Rusiya sürmərəmlərinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri ordumuzun Ağdam və Kəlbəcər rayonları istiqamətlərində yerləşən mövqeylərinin qarşısında uzunmüddətli fortifikasiya qurğularının quraşdırmağa cəhd göstəriblər. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Naxçıvanda ağır yol nəqliyyat hadisəsi baş verib. Belə ki, idarə etməni itirən avtomobil yolun kənarına aşıb. Hadisə yerinə gələn Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğın Təhlükəsizliyi İdarəsinin şəxsi heyəti nəqliyyat vasitəsində sıxılıb qalan Allahverdiyev Rəhim Məhəmmədoğlu və Allahverdiyev Kazım Hüseynoğlunu xilas ediblər. Daha sonra avtomobil anidən alovlanıb. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Xəsarət alan şəxslər təcili tibbi yardım avtomobilinin köməyi ilə Naxçıvan Mərkəzi Xəstəxanasına çatdırılıblar. Həkim müayinəsindən sonra Allahverdiyev Kazım travmatologiya, Allahverdiyev Rəhim isə vəziyyəti ağır olduğu üçün reanimasiya şöbəsinə yerləşdirilir. Faktla bağlı araşdırma aparılır. Hərbçimiz faciəvi şəkildə dünyasını dəyişib. Belə ki, hadisə iyulun 11-i axşam saatlarında Yevlax rayonu ərazisində baş verib. Mercedes markalı maşın Qarabağ kanalına aşıb. Hadisə nəticəsində avtomobilin sürücüsü Həsənov Cavid suda boğularaq ölüb. Onun meydi iyulun 12-si günorta saatlarında sudan çıxarılaraq aidiyyat üzrə təhvil verilib. Qeyd edək ki, bədbəxt hadisə nəticəsində dünyasını dəyişən 2002-ci il təvəllüdlü Cavid Həsənov hərbçi idi. O, 3 ay əvvəl müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi ordu sıralarında xidmət etməyə başlamışdı. Cavid Həsənov hadisə zamanı avtomobildə tək olub. Prezident Rəcəb Tayyip Erdoğan NATO-nun Vilnusda keçirilən samitində danışığı zamanı Qarabağla bağlı məsələyə də toxunub. Belə ki, Türkiyə lideri çıxışı zamanı Qarabağda müvəqqəti yerləşən Rusiyalı sürməramlı qüvvələrinin əldə olunan razılıq əsasında 2025-ci ildə Qarabağdan çıxacağını deyib. Dəyərli arkadaşlar, təbii bizim tutumumuzdan çox bildiyiniz gibi buradaki anlaşma 2025'e kadar Rusya'nın bu belirlenen yerlerde kalmasıdır. 2025 yılında ise Rusya buraları terk edecektir. Anlaşma bu istikamettedir. Ben de Rusya'nın bu anlaşmaya sadık kalacağına inanıyorum. Ve İlham Aliyev de değerli kardeşim bunu yakından zaten takip ediyor. Sağ olun. Ukrayna lideri Vladimir Zelenski xanımı ilə birgə dünən NATO-nun Litvanın paytaxtı Vilnusda keçirilən samitdə iştirak edib. Lakin samit Zelenskinin gözlədiyi kimi alınmayıb. Mediada paylaşılan bəzi görüntülərin şərh hissəsində Ukrayna liderinin tək başına qaldığı və onunla heç kimin maraqlanmadığı qeyd edilib. Xarici media isə Zelenskinin bu halının səbəbinin NATO-ya üzv qəbul olunacağı vaxtı dəqiq bilməmələri olub. Məlumata görə Zelenski danışarkən tez-tez səs tonunu yüksəldib və alyans ölkələri onu tez-tez sakitləşdirib. Onun bu ritorikası qərb liderlərinin xoşuna gəlməyib. Şam yeməyində isə bunu onun diqqətinə çatdırıblar. Qeyd olunur ki, G7 ölkələrinin Ukraynaya təhlükəsizliyi zəmanəti barədə qərarından sonra Zelenski sakitləşib.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyulun 14-də Bakıda və Abşeron yarımadasında hava əsasən yağmursuz keçəcək. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 28-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək. 763 mm civə sütunundan 759 mm civə sütununa enəcək. Nisbi rütubət gecə 70-80, gündüz 40-50% olacaq. Azərbaycan rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi yerlərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 31-36 dərəcə isti, dağlarda gecə 11-16, gündüz 16-21 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.